Rusiya sülh məramlı qüvvələrinin məsuliyyət zonasında Azərbaycanın mülki hərbi kolonunun erməni silahlı birləşmələri tərəfindən atəşə məruz qalması onu göstərir ki, bəyannamənin 4-cü bəndi yerinə yetirilmədiyi halda ermənilər terroru davam etdirəcəklər. Bu fikirləri konkret az açıqlamasında politoloq Məhəmməd Əsdullazadə səsləndirib. O bildirib ki, Rusiya bölgədə silahlı erməni birləşmələrinin qalmasına bununla da öz sülh məramlı fəaliyyətini davam etdirməyə çalışır. Ermən silahlı birləşmələrinin hücumu ilk və son deyil. Belə bir terror hücumları yenə də gözlənilir. Ona görə də mütləq şəkildə qanunsuz erməni silahlı birləşmələri çıxarılmalıdır və onlara qarşı sərt tədbirlər görülməlidir. Ümumiyyətlə, silahlı erməni birləşmələri ərazilərimizdə qaldıqca bəyannamənin 7-ci bəndinin yerinə yetirilməsi mümkün olmayacaq. Politoloq əlavə edib ki, Azərbaycanın qalibiyyəti və regionda diktə edən tərəf olan Türkiyə ilə hərbi ittifaqı İranın hərbi təhdidlərinə qarşı sərt cavab verməsi ilə nəticələnib. Belə olan təqdirdə Azərbaycan kiçik bir ərazidə qanunsuz erməni silahlı birləşmələrinin qalmasına və onların bu kimi təxribatlara əl atmasına dözümlü yanaşmamalıdır. Əgər ermənilərin atəşi nəticəsində vətəndaşlarımız şəhid olsaydı, bu çox ciddi bir prosesə çevriləcəkdi. Müəllif Müşfiq Tofiqoğlu.